Axşamınız xeyir olsun, Xəzərdəsiz və söhbətin musiqidən getdiyi yerdəyik. Bu axşam eşidəcəklərimiz, bu axşam dinləyəcəklərimiz, ruhi və mənəvi duyğusal qida alacağımız bir sənətkar dəvət etmişəm studiyamıza. Onun yaradıcılığı ilə şəxsən tanışlığım təxminən 13-14 il əvvələ təsadüf edir. Kamera orkestrinin müşayiəti ilə bir veriliş hazırlayırdıq və həmin o verilişdə dəvət etdiyimiz sənətkarımız, xanım xanəndəmiz o qədər ofsunlamışdı ki, bütün yaradıcı heyəti. Onun ifasının səliqəsi, onun orkestri dinləməsi, onu müşayiət edən insanlarla sanki bir vahid varlıq, bir vahid canlı kimi yaşaması mənim indiyə qədər yadımdadır. Xalq musiqisinə sədaqəti, amma eyni zamanda eksperimentlərdən, yeniliklərdən qorxmaması ilə hər zaman məni cəlb edib. Onu səhnədə izləyəndə sanki Azərbaycan qadını, şərq qadını dediyimiz o obraz çox bariz şəkildə, çox aydın şəkildə nəzərə çarpır. Üz cizgiləri, davranışı, ifa tərzi, hətta əlində qavalı tutması belə çox həlimdir, çox Azərbaycan sayağıdır. İfası isə artıq bu yaxınlarda həm də elmi dərəcəsini aldı, həm ifası aldı, həm peşəkarlığı aldı. Bugünkü qonağımız Respublikanın xalq artisti, Profesor Nəzakət Teymurovadır. Söylemez ne çöre, doldur eşki şer.
Thank you.
Hoş gelmişsiniz Azizim Nazakir Hanım. Hoş gördüm Leyla Hanım, teşekkür ederim. Necəsiz, əhval ruhiyyəniz necədir? Şükür Allah'a, yaxşıyıq. Bugün de geldi, sizlerle görüşək, tamaşaçılarla görüşək. Ne bacarıq, onu da ifade. Onu da deyin ki, daha bizi mühteşem bir musiqi ziyafeti gözlüyor. Eğer bacardığınızdan söhbət gedirsə, deməli, her şey çok yaxşı olacak. Xüsusilə mən istəyirəm sizi müşahidə edəcək ansamblin icazənizlə salamlayım. Xarı Bülbül İnstrumental Ansambli bugün Nəzakət xanımın ifalarını müşahidə edəcək. Ansamblin bədii rəhbəri, əməkdar artist Əli Ağa Sədiyev. Salamlayıram ürəkdən. Kamançada Respublikanın xalq artisti Elşən Mansurovdur. Daha sonra daha bir əməkdar artistimiz var Naxarada Kamran Kərimov. Zərb alətlərində Eyvaz Həşimov, akordeon Sabir Tarverdiyev, piano Elnur Hüseynov, bas gitara Azad Yusubov. Hər biriniz ürəkdən salamlayıram. Hərəsi ayrı-ayrılıqda sənətkarlardır, hərəsi ayrı-ayrılıqda mahir ifaçılardır. Mən həmişə sənət dostlarıma sadiqəm. Ona görə ki, öz sənətlərlərin peşəkarlardır. Hər birisi, inanın, mənim üçün o qədər doğmadılar, əzizdilər. Öz sənət dostlarıma təşəkkür edirəm ki, mənim kaprizlərim olur da, onlara da dözürlərsə, nə xoş. Bizə ona görə ki, axırda bir yekun, bir iş görsədirik, o nəticəsi gözəl olur tamaşaçıların rəylərinə görə. Ona görə mən sənət dostlarımı çox istəyirəm, Allah canlarını sağ eləsin, həmişə sənətdə olsunlar. Ümumiyyətlə, bu sədaqət məsələsi ki var, bu minnətdarlıq məsələsi ki var, bu hər tərəfdə vacibdir. Xüsusilə söhbət əgər müəllim-şagird bağlılığının çox vacib olduğu muğam sənətindən gedirsə, hər bir yaradıcı insanın həyatında olan və onun mənlən özünü borclu hiss etdiyi insanlardan gedirsə, yəni bax, bu məsələlərdə mən sizin həmişə həssas münasibətinizi görmüşəm. Müəllimlərinizdən də danışanda, həmişə onu çox diqqətlə vurğuluyursunuz, dostlarınızdan da danışanda bunu vurğuluyursunuz. Özünüzə qarşı, tələbələrinizdən, əhatənizdən o diqqəti, o qayğını, o sədaqəti görürsünüzmü? Gördüyüm anlar da olur, elə olur ki, Leyla xanım, onu qeyd edeyim ki, görmədiyim anlar da olur. Yəni, mən o görmədiyim anları ötüb keçirəm. Ona görə ki, mən həmişə insanların yaddaşında istəyirəm ki, öz mədəniyyətimlə, öz, bilirsiniz, yaxşılığımla insanlara həmişə onu görsətmişəm. Mən heç vaxtı pisliklə cavab verməmişəm. Həmişə istəmişəm ki, mənə pislik eləyəndə yaxşılıqla bəkəm utansın onu eləməsin. Bax, o şeylər məndə var. Üstündən adlayıram. Məndə özümün xasiyyətimlə bir şeydən xoşum gəlir ki, kinsiz adamam. Olur da xətrimə dəyən insanlar olur. Bir də görürəm ki, danışıram. Amma fərqində varmıram, onu mən qəlbimdə cücərtmirəm belə kinə doğru. Bir də görürəm, danışıram, uşaqlar deyir ki, bəs axı belə də yadınızdan çıxıb pismişdi. Hə, incitmişdi, belə demişdi. Deyirəm, valla, heç onu bilirsən, qəlbimə salmıram. Mən deyirəm, Allah, mənim qəlbimə sevgidən başqa heç nə kinkür, kidurət mənim qəlbimdən uzaq elə onları. Bilirsiniz, kinkidurət insanı sənətindən deyilir, musiqisindən deyilir, onunla yaşayırsan. Görürsünüz ki, bir ifaçı həyatında kariyerasını düzəldə bilmir. İnsan Allah verməyib, özü yol açmayıbdır, özü əziyyət çəkmir onu eləməyə. Tutalım, kimsə qabağa gedir, onu bir də görsən ki, belə də bəzi şeylər vardır, özünüz bilirsiniz sənətə. Ayağının altında qazanlar olur. Da o enerjisini sənətə sərf eləsə, inanın ki, bəkəm də daha çox nailiyyətləri qazanar. Bax, o şeylər var ki, yenə də deyirəm, hər gecə mənim arzum olub ki, Allah, mənə qəlbimi saf saxla, mənim qəlbimə kin, küdürət, nə bilim, nifrətdən uzaq elə məni, belə deyərim. Amin deyək. Amin. Bu çox gözəl bir niyyətdir, bu çox gözəl bir arzu da yeri gəlmişkən, mən bunu çox böyük fəxirlə deyirəm və çox sevinirəm ki, siz bu yaxınlarda professor elmi dərəcəsi almışsınız. Çox təşəkkür edirəm. Təbrik edirəm, xeyirli olsun. Çox təşəkkür edirəm. Birinci sizi kim təbrik elədi bu ad münasibəti? Leyla xanım, mən onu qeyd edeyim, mən Milli Konservatoriyanın rektoru, xalq artisti, professor Siyavuş müəllimə özlərinin təşəkkürünü bildirmək istəyirəm.
Özünüz bildiyiniz kimi 20 ilə yaxın Milli Konservatoriyada pedagoji fəaliyyətimi göstərirəm. Tələbələr yetişdiririk, bu müsahibələrdə iştirak edir. Və bizim elmi dərəcəmiz bizim fəaliyyətimizə görə, tələbə yetişdirməyimizə görə, konsertlərimizə görə verilir. Ona görə bütün rektorumuza və mənə təqdimat verən insanlara özlərinin təşəkkürümü bildirmək istəyirəm. Özünüz bilirsiniz ki, mən illər olubdu ki, operada işləmişəm. Mən ilk əməkdar artistim. Ulu öndərimiz Heydər Əliyev deyərdim 27-28 yaşında vermişdi mənə. Və sonra cənab prezidentimiz İlham Əliyev 2000-ci ildə xalq artisti 2000-ci ildə əməkdar artisti almışam, 2005-də xalq artisti almışam. Və bu da mənim elmi pedagoji fəaliyyətimə verilən qiyməti. Mən öz dərin təşəkkürümü bildirmək istəyirəm hər kəsə. Ümumiyyətlə sənətə, sənətkara dəyər verən hər kəsi mən çox dəyərləndirirəm. Bax, bayaq soruşdum, o sevinci kimlə böldünüz, kimdən ilk təbriki aldınız, kimə zəng vurdunuz? İnanın, mən Amerika səfərində idim. İlk məni təbrik eləyən Eşə Mansurov olubdu. Aha, Eşə. Sənət dostum, xalq artistimiz və onu elmi şura olmalıydı, amma mənim xəbərim yox idi. Amerikada ilk eşitdim. Və yenə də deyirəm, bu bizim sənətimizə, pedagoji fəaliyyətimizə verilən bir qiymətdir. Və mən həmişə deyirəm ki, bu bizim ata-babalarımızdan süzülən, necə deyərlər, muğamlarımızın bilmək və pedagoji fəaliyyətimizi dərindən tələbələrə çatdırmaq, gələcək nəsli muğamları öyrətmək, təbii ki, bu günlərinə biz necə xanəndələrin, mənim həm yaşlılarım olsun, ya bizdən böyük ustadlarımız olsun, bugünkü gündə çalışmalıyıq ki, klassik muğamlarımıza necə deyərlər, xərər gəlmədən nə bilir ustadlarımız bizə nə öyrədir, təbii ki, onu çalışırıq. Tələbələrimizə öyrədək, belə deyərdim. Bu yolda da sizə həmişə uğurlar arzulayıram. Nəzakət xanım, ifanıza keçək. Biz Cahangir Cahangirov bəstəsi ilə başladıq verilişimizə. İndi isə yenə də gözəl bir çələng səslənəcək. Allah rəhmət eləsin, Əlbaba Məmmədov. Bizim çox sevilən, böyük ustad sənətkarımızın repertuarından iki gözəl nəğmə səslənəcək. Biri Əlbaba müəllimin, digəri isə Noruz Feyzullayev. Bəli, bəli. Buyurun.
Thank you.
Teşekkür ederim Nezaket Hanım, çok sağ olun aziz müzikçilerimize de teşekkür ederim minnettarım. Biz 30 yıl ərzində Nezaket Hanım sizinle beraber o adamsızlık, Qarabağsızlık acısının ne olduğunu hissettik o yerlerde. Büyüyen o yerleri gören, ora qanı ilə, əcdadı ilə bağlı olan insanlar için bu tamamıyla başka bir ağrıydı, başka bir acıydı. Ama şükürler olsun. O torpaqlara qayıdışınızı da görmək nəsib oldu. Çox şükürlər olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. Evet. Qazilərimizə Allah can sağlığı versin. Təbii ki, onların canları, qanları bahasında bu torpaqlar bizə qayıtdı. Orada canlar, qanlar, cavan ömürlərini veriblər. Bilirsiniz, bizim ailəmizdən də o yan keçməyibdi. Gənc illərimiz elə qaşqınlıq ömür sürdük. Və təbii ki, mən o vaxt Asif Zeynallı adında kollecdə oxuyurdum. Hər rayonda yaşayan insanlara o təsir elədi. Həm yaşayışında, həm gəncliyində, həm o bir şehir var, biri var idi, biri yox idi. Bəli, bizim evdə biri vardı, biri yox. Həqiqətən də hər kəsə bu təsir elədi. Dünyanın hər tərəfinə gedirdik, gəzirdik. Amma buradan bura Ağdama gedirdik. Ondan sonra o bir rayonlara gedirdik. Boynumuz buruq belə baxırdıq da, əlimiz çatmırdı. Ondan böyük insana yandıran heç nə yoxdur, inanın ki. Hərdən quşlara mən həsrətlə baxırdım ki, o torpağa gedib onlar gəzib gəlirdi. Mən amma bugünkü gündə mən hər gün şükür eləyirəm ki, torpaqlarımız bizdədir. Və mən həyatı boyu öz adımla, ailəm adımla həmişə təşəkkür borcluyuq ki, o torpağı, o torpaqları bizə qaytarıblar. Və bu bizim ordumuzun sayəsində olubdur. O cavan canlarından, şəhidlərimizin qanlarından bahasında bu torpaqlar bizə qayıtdı. Və onları, o torpaqları, hansı rayonu deyirəm, hansı rayona gedirsə o torpaqları öpüb gözümüzün üstə qoymalıyıq. Mən bunu gənc tələbələrimə də deyirəm, övladıma da deyirəm ki, siz bu həyatı yaşayırsınız gələcəkdə. Bax, bunları siz övladlarınıza da deyin. Elə dəyərlər var ki, onların qarşısında ən güclü insan belə acizdir. Səhnədə çox şux, çox həyat sevər, gülər üzlü görünə bilirik. Amma elə məqamlar var ki, o məqamın ağırlığının qarşısında sanki biz kiçinirik, balacalaşırıq. O Ağdama səfəriniz... Allah rəhmət eləsin dünyadan köçən böyüklərimizə, valideynlərə. Bax, o səhnəni mən heç unuda bilmirəm, Ələkət xanım. Aciz bax, o vaxt olursan ki, Elinovanı gedib görürsən viran. İllərlə qazandığın, özünüz bilirsiniz ki, mən həmişə deyirəm, biz zəhmətkeş ailə olmuşuq. İllərlə qazandığın bir anda görürsən ki, boşluğa düşürsən, heç neylə təsəlli olmur. Yenə də deyirəm, mən Şuşaya gedəndə birinci dəfə, bir anlıq, mən iki dəfə heyli olmuşam, bir Məkkəyə gedəndə heyli olmuşam. O insan başa düşmür harda olduğun, müqəddəsliyin deyirəm. Və Şuşaya gedəndə elə bil ki, düşdüm meçidin qabağında. Yuxarı göhərə. Bəli, bax orada. Bir anlıq baxdım və o qədər belə getdim heç kimdən, belə qıraqda orada bir çinar ağacı vardı. Getdim ağladım, dizlərimi qoydum yerə. Dedim, ay Allah, gör biz hardayıq, 30 ilin həsrəti. Qəlbən elə bil ki,
oradan enerji götürürsən mi, bilmirəm, o nə hissə o anda verilir. Bax, Məkkədə də birdən getdik, çıxdıq, açdılar qapını, belə də, birdən gördüm, Allahın evinə gedirik də, sonra dərk edirsən ki, sən haranı ziyarət edirsən. Mənim üçün torpaqlar bax elə oldu, Leyla xanım. Məkkəm, Mədinəm öz torpaqlarım oldu. Həqiqətən də, elə bir ziyarət elədim. Əslində, həqiqətən də, mən sizi nəyə görə dinləyərək belə doğrudan çox təsirləndim. Çünki düşünəndə ki, indi ayaq bastığın torpaqlarda cavan uşaqlar, əskərlərimiz, ordumuz qorxmayan, heç nədən qorxmayan və ölümün gözünə dik baxan oğlanlar şəhid olub, oğullar şəhid olub. Həqiqətən də o zaman hətta ayaq basmağa belə çəkinirsən, düşünürsən, görəsən bura həmin yerdimi, görəsən bu həmin nöqtədimi, zəfər yoluna baxırsan, o cıdır düzünün möhtəşəmliyi, danışırdılar, amma belə olduğunu təsəvvür etmirdim. Amma sizin üçün axı o xatirələr çox canlıdır, sizin sizə çox, bəlkə də heç vaxt unutmamısınız, bəlkə də bu 30 il ərzində yuxunuzdan çəkilməyib heç o yerlər. Çox maraqlıdır ki, Leyla xanım, bax, inanın, hər gecə elə bil, uşaqlığım gəlirdi, yuxuma girirdi. Bax, bu torpaqlar alınandan sonra və ziyarət eləyəndən sonra çox möcüzədir ki, mən torpaqları yuxuda görə bilmirəm. İnanın, hər anım, hər daşın uşaq vaxtında, hansı daşın yanına da getmişəm, o torpaqlar mənim yuxumdan çıxmırdı. Elə bilir ki, yuxudan durğuzurdular ki, sən niyə yatmısan? Bir də görürdüm ki, üçdür, dörddür dururdum. Görürdüm ki, mən axı yuxu görmüşəm öz torpağımı, öz evimizi, öz məktəbimizi, dağları. Orada kakotu yığdığım, ondan sonra itburnu yığdığımız, nə bilim. Qırxbuğum deyirlər bir də, onu yığdığımız. Uşaqlığım da və öz evimiz, ailəmiz. Tam olaraq atalı, nə bilim, hər yer, hamımız bir olduğumuz. İnşallah biz sizin artıq o torpaqlarda, doğma məkanınızda qonağınız olmaq istəyərik. İnşallah. İstəyərik ki, siz artıq ürək açıqlığı ilə bir qalib xalqın bir qızı olaraq, bir nümayəndəsi olaraq, o torpaqların haqlı sahibi olaraq. Bax, orada özünüzü, mən bilirəm ki, orada özünüzü çox xoşbəxt hiss eləyirsiniz və inşallah o günlər hələ qarşıdadır. Elə bu emosiyalarla, bu hisslərlə istəyirəm növbəti ifaya keçək. Nə gəlməz olduğunu səslənəcək, çox gözəl bir əsər, bir gəzər kompozisiya. Nəzəkət xanımın kövrək səsi ilə görək necə olacaq. Oh,
Minnətdaram səsinizə, avazınıza sağlıq Nəzakət xanım. Çox sağ olun. Bax bu boyda musiqiyə yaraşan, musiqi ilə yaşayan, musiqini səsinin hər pərdəsində, hər çalarında ifadə etməyi bacaran bir insan. Bakı Energetika Texnikumunda necə oldu ki, siz gəlib məhz ora qəbul oldunuz? Yəni, orada hansı ixtisasa yerlənirdiniz? Oranı danışmıyorum. Oranı danışanda həmişə. Bilirsiniz, mən onu qeyd edeyim ki, mən 8-ci sinif qutaranda qoymadılar məni. Musiqi ilə məşğul olmağa. Mən də elə energetika texnikumunda oxuyanda qaçıb gedirdim elə. Orada dərnək var idi. Dərnəkdə oxuyurdum və onu qeyd edeyim ki, elə gedirdim, diplomlar gətirirdim. Birinci yerə çıxmışdım elə 89-cu ildə. Və sonra məni Lidiya Rəsilova, Allah rəhmət eləsin, Təhsil Nazirində işləyirdi. O gördü məni o vaxtı. Məni yönəltdi Asəf Zeynalı adına kollecə. Və orada tapşırdı ki, bu qızı hazırlayın. Mənə də dedi ki, buranı oxuyan o qədər adamlar var, sən get sənətinlə məşğul ol. Və mən elə oranı bitirdim. Bitirəndən sonra Asəf Zeynalı adına kollecə getdim. Birinci hazırlığa getdim. Sonra 4 il təhsil aldım. Allah rəhmət eləsin Nərman müəllim Əliyevin. Sinifini bitirdim. Allah can sağlığı versin üstadıma, Profesör Xalq Artisti Arif Babayevi. Allah var eləsin. 4 ildə Arif müəllim akademiyada təhsilimi davam etdirdim. Belə, yəni mən istəmədən təbii ki, ora getdim. Yəqin ki, ailənin... Ailəm qoymadı, icazə vermədi. Bugünkü gündə çox... İnanın, biraz da səsi olsa, valideyn əlindən tutub gətirir ki, mənim övladımdan yoxdur. Amma baxırsan, görürsən ki, amma heç o vaxtki ifaçılar, bilirsiniz, imkan vermirdi valideynlər, ondan sonra tək buraxmırdılar, nə bilim, nə isə qoymadılar. Amma hara Fransanda insanın bir qisməti olan bir, belə xan bir şey vardı, o insanın alnına yazılır. Və qismət buymuş ki, bunu yaşadıq, şükür Allah'a. İndi bax, qızınız Nigarın sənətə, musiqiyə meyli olmuş olsaydı və müğənni və ya xanəndə olmaq istəsəydi, sizin münasibətiniz necə olardı buna? Mən onda böyük bir istedad görsəydim, Leyla xanım, böyük. Demirəm ki, Nigarın özünün çox qabiliyyətləri var. Həm şeir yazır, həm musiqi bəstəyəlir, ondan sonra piyanada ifa edir. Musiqi zövbü çox qəşəkdir. İstəyir istradada, istəyir muğamda, klasik əsərləri sevir. Mən onun səsini görmədim. Ona görə həm də ki, istəmədim ki, mənim kölgəmdə qalsın. Bilirsiniz, elə ifaçılar var ki, valideyn tanınır. Övladları onun kölgəsi altında yaşayır. İstəmədim, dedim, qızım, sən təhsillə məşğul ol. O da görürsünüz, razılaşıb sizin fikrinizlə. Bəlkə də bu sənət həm də bir az o insandakı inqilabi ruh deyirik. Bax, onu tələb eləyir ki, istəyin arxasıca gedə biləsən. 7 bacı, 3 qardaş olmuşsunuz, səhv etmirəmsə, ailədə. Bilmirəm, indi digərlərinin o musiqiyə həvəsi istedadı olubmu, olmayıbmu, amma sizin tək bir lider Əsulovanın dəvəti ilə heç nəyə baxmayaraq getməyiniz, deməli, o ürəyinizin istəyinə arxasıca getməyiniz deməkdir. Leyla xanım, ümumiyyətlə, mən riskli insanım, nə barədə, sənətimlə bağlı riskli bir insanım. İlk inanın, Asəf Zeynalı adına kollecə dokumentlərimi hazırlayıb verəndə evdə xəbərləri yox idi. Bax, belə eləmişəm ki, yox, mən bu sənətin dalınca gedəm. Amma bugünkü gündə uşaqları bu informasiya dövründə örgədirsən, örgədirsən, o eşqi elə bil, onlara yarada bilmirsən sənət eşqini, ondan sonra bəzilərinə təbii ki. Mənim içimdə bir həmişə fırtına olur ki, mən bunu eləyəcəm, təhsilimi alacaq, təhsildən sonra mən opera səhnəsinə gəldim, ondan sonra bir 7 rol oynadım, ondan sonra birinci konsertim mən Qara Qarayev adına kamera orkestrindən 2002-ci ildə olubdur və buradan mən salamlayıram bizim sənət dostumuz Ceyhun Allahverdiyev, Profesör Ceyhun Allahverdiyev
özünüz bilirsiniz ki, o proses büyük bir girişdi və onu ərsiyə getirmek bir müddət gedirdi. Həm bu xalq mahallarıdır, bəstəkar mahallarıdır, muğalınlarımızı hətta ifa etdim və bütün rənglər və təsniflər nota alındı. Orkestr üçün işləndi. Həqiqətən, böyük bir elmi işdir əslində, o böyük bir zəhmətdir. Bir saatlik, iki saatlik, bir aylıq bir iş deyil. 7-8 ay onun üzərində işləmək lazımdır. Əvvəl-əvvəl gələndə yad səslər bizə, mənə şəxsən dəyəndə elə bilirdim ki, qaçıb çıxıb getmək istəyirdim. İnanın ki, o şeyləri dərk etmirdim o vaxtda, başa düşürsünüz. Birdən-birə triodan, ondan sonra xalq alətlərlə gəlib düşmək ora. Xanəndə üçün böyük bir istedad tələb edir. Bu yeniliklər mənim sənət aləmində mənim üçün yüksəlişlər oldu. Və dünya mən ayrı cür baxdım, sənətimə ayrı baxdım, xanəndəli sənətinə ayrı cür baxdım. Bax, mənim üçün bir elmdir bu. Bax, o yeniliklərə açıq olan Nəzakət xanım Yaşıl Teatrda verdiyi o konserti də yadımdadır və çox xoşbəxtəm ki, o konsertdə sizlə bərabər bir səhnə paylaşdım. Bu mənim üçün həm böyük qürurdur, həm çox xoş idi o səslənməni eşitmək və sizi o janrda artıq əyləşib xalq üçlüyündə qavalla ifa edən klasik tərzdə deyil, artıq ayaqda estrada mahnıları, amma yenə də öz səsinə, öz tərzinə sadiq qalaraq. Bu çox vacib məqamdır. Çox dərin təşəkkürüm bildirmək istəyirəm Leyla xanım sizə. Konsertlərdə birinci ad sizin adınız olur ki, Leyla xanım həmi musiqini bilir, həqiqətən də musiqini çox dərinliklərin bilir. Sizlə ünsiyyətdə olmaq bizim üçün həmişə xoşdur. Və o şərəfdir, çox sağ olun. O konsertdə də çalışdıq ki, biz hamımız çalışdıq ki, milli estrada janra deyərdim ki, müraciət etdik, bəyəndilər onu da. Sizi o janrda, o tərzdə görməyə yəqin ki, bəyənən də oldu, bəyənən də oldu, bəyənməyən də oldu. İstənilən yeniliyi həmən qəbul etmir dinləyici. Bəyənən də oldu, bəyənməyən də oldu. İfaçıya onun sənəti qalır, Leyla xanım. Bilirsiniz, onun nə şəxsiyyəti qalır, nə bilim, varı dövləti qalır. İnsan keçdikcə görürsən ki, heç o sənətkarı tanımırsan, amma onun səsini eşitirsən və o bizim üçün var dövlətdir. Mən çalışdım ki, bu illər ərzində, sənətdə 30 il fəaliyyətim ərzində çalışdım ki, muğamlarımızı, əvvəlcədən muğamlarımızı ifa edeyim, milli operalarımızı ifa edeyim və konsertlərimlə tamaşaçıların, mən yox, Allah bunu verir mənə, Allaha qurban olum. Yəni, çalışdım ki, mənim üstümə nə düşübsə, onu biz edək, belə deyərdim. Ah, Allah sizə səbir, dözüm, can sağlığı versin ki, istədiklərinizi birər-birər həyata keçirə biləsiniz. Fərqli ifalar və fərqli janrdan danışmışkən, bugün Nəzakət xanım bizim üçün Çırpınırdı Qaradəniz ifa edəcək. Böyük Əhməd Cavad, Dahi Üzeyir bəy Hacı Bəyli və bir Qarabağlı Azərbaycanlı xanım. Buyurun. Ah, öbədə bir
Hanım, sonunu xüsusilə belə şövqlə, ürəklə dediniz. Müəyyən bir dəyişiklik olunub şeirə. Biz həmişə gələcəyə xitabən eşidirdik, asacağıq, görəcəyik. Amma indi artıq şükürlər olsun ki, biz onu dəyişə bilirik. Özünüz mü dəyişdiniz mətni, yoxsa müraciət etdiniz ki, məsələn? İfalarda eşitmişdim. Aha. Mən də çalışdım ki, elə yəni keçmiş zamanda yox. İndi bu torpaqlar bizdədir də. Nə xoş ki, bizdədir. Ürəklə belə onu dəyişdiniz. Hə, ürəklə dəyişdim ki, yəni həmişə arzusunda olmuşuq, amma bu günləri o torpaqlara qədəm ayağımızı basaraq qədəm qoyuruq. Bəli. Və bunu belə ifa edək. Çox da gözəl anlıb həqiqətən. Elə bir belə də olmalıymış əslində. Siz bayaq danışanda bir belə bax bir ötən söhbətimizin, bundan öncəki söhbətimizin sonunda dediniz ki, sənətkara qalan onun sənəti olur. Hər şey keçir ikinci bəlkə də plana belə deyək. Şəxsi həyatda keçir, məişət qayğısı da keçir, hər şey keçir, öndə qalan sənət olur. Belə çıxır ki, sənət həm də məhrumiyyətdir. Nələrdənsə özünü məhrum edirsən, təbii. Nəyisə qurban verirsən. Təbii, qurbanlar çox olur bu həyatda. Çox maraqlıdır bir təsadüf, bir neçə veriliş bundan öncə yenə də qonağımız xanəndələrimiz idi. Onlarla danışanda, bax, o sənət xanımı üçün, sənət qadını üçün ailənin rolu və bu zaman qarşı tərəfin səni anlaması məsələsinə gətirirdik söhbəti ki, bu çox vacib bir məqamdır. Sənət insanı hər şeydən ruh almalıdır, hər şeydən güc almalıdır. Yəni onu heç nə sındırmamalıdır, onu heç nə əzməməli, sənətdən uzaqlaşdırmamalıdır. Bu çox anlayış, çox vacib bir məsələdir. Nilə xanım, mən bir şey deyim, ifaçılar çox hissiyatlı olur. Bunu musiqiçilərə də demək olar. Yaradıcı insanların hamısında belə olur. Lider, ifaçı kimi özünü göstərmək istəyirsənsə, ailə həmişə ona biraz necə deyənlər? Zid gedir. Zid gedir. Mən onu qeyd edeyim. Elə insanlar var ki, istəməz ki, qadını saat, bizim özünüz bilirsiniz ki, konsertlərimiz geç qutarır, səfərlər olur. Mən onu da qeyd edeyim ki, heç peşman deyiləm ki, bu sənətə gəldim. Sənət mənim həyatımda o qədər gözəlliklər gördüm bu sənətdə. Mən yenə deyirəm, çirkinliklər heç vaxtı nə sənətimə gətdim, nə əhatəmə gətdim. Dünyanı gəzdim, gözəl musiqiləri ifa etdik sənət dostlarımla. Necə deyələr, hər şeyi gözəl gördük. Mən buna çalışdım ki, sənətim qalsın bu sənətdə. Bundan sonra sizin ifanızda dinləyəcəklərimiz çoxdur, sevəcəyimiz əsərlər, məhz sizin səsinizlə sevəcəyimiz əsərlərimiz çoxdur. Sizə həmişə ürəkdən gülməyi, ürəkdən sevinməyi arzulayıram. Həmişə belə gözəl, həmişə belə həm arzu olunan, sevilən olasınız. Yəni siz əslində nəyi, necə, hansı tərzdə etmək lazım olduğunu çox gözəl bilən bir xanımsınız. Mən təşəkkür edirəm sizə ki, gəldiniz. Siz sağ olun. Xarı Bülbül Instrumental Ansambli, əziz musiqiçilərimiz, sənətkarlarımız, hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirmək istəyirəm ki, əvvəla sədaqətiniz üçün çox sağ olun, həm də peşəkarlığınız üçün, bugünkü iştirakınız üçün minnətdaram. Çox təşəkkür edirəm sizə də. Çox sağ olun ki, bizə yer ayırdınız. Borcumuz. İnşallah ki, mən həmişə arzulayıram ki, peşəkar musiqiçilərə həmişə
deyərdim ki, dəstək olsunlar. Bu bizim atababalarımızın bu ərsiyə gətdiyi musiqilərdir ki, ola bilər ki, kimsə xoşu gəlsin, gəlməsin, amma deyərdim ki, bu bizim ana laylalarımızdır. Bu bizim özümüzündür, qanımızdır, canımızdır. Azərbaycan musiqisi dünyanın hər bir ölkəsində mən alqış gördüm. Və özümüzü sevək, mən ən əsas onu deyim ki, özümüzü sevək, öz musiqimizi sevək, dəyər verməyi bacaraq, onu deyərdim. Mən təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Sonda sizin ifanız olmadan sağollaşmayacaq. Əslində, sağollaşmada adətən nələrsə söylüyürəm, amma bu dəfə sizin son söylədiyiniz kəlmələr o qədər ürəyimci oldu. Düşündüm ki, elə sonluq da Nəzakət xanımın sözləri ilə qalsın və əlbəttə ki, son sözü də elə onun ifası deyəcək. Görüşmək ümidi ilə. Gönlümü ister görem.
Yoktur günüm.